Aleyküm selam ve berekatuhu. Kardeş deyir ki, bəzi sələfi qardaşlar Samir Firdovsonu dinləyir və deyirlər ki, Samir bir çox mədənə tələbəsini münazirəyə dəvət edir, onlar gəlmirlər, onu dinləmək olarmı? Əvvəla sual verəndə kiminsə konkret olaraq adını çəkmək ki, flankəs, flankəs. Yəni bizim davamız şəxslərlə deyil, ona görə biz adı çəkməkdən ümumiyyətlə çalışıq daimən uzaq olaq. Düzdür, əvvəla bəzi hallarda, yerlərdə qeyd eləmişik. Amma ümumilikdə, əgər məsələ bidətdən, bidətə qarşı mübarizədən, bidətçidən çəkindirməkdən, bidəti aydınlatmaqdan gedirsə, burada artıq şəxslər əslində rol oynamır. Həmən vəsflər rol oynayır. Amma niyə görə bəzi hallarda biz ad çəkməyə məcbur oluruq? Çünki görürsən ki, həqiqətən də qardaşlar çox vaxtı sələf mənhəcini, əqidəsini, yolunu bilmədikləri halda kimə gəldi qulaq asırlar və sonra qalırlar çaşbaş, haqq hardadır, həqiqət hardadır. Ona görə biz bir dəfə İbrahim Ruheli Həfizahullahdan Əhməd Didat haqqında soruşanda və Əhməd Didat da aydın məsələdir ki, düzdür, dünyasını dəyişib, Allah onu əff eləsin, günahlarını bağışlasın, öz rəhmətini onun üzərinə eləsin, onu qəbir əzabından qorusun. Əhməd Didat uzun müddət, yəni 20-25 ilin məşhur dəvətçilərindən idi və xüsusilə də xristiyan, nasrani aləmində nasranilərlə mübahisələri, hətta belə papalarla belə mübahisələri, xristiyan toplumla mübahisələri və onlara haqqı izhar olunması, Quranın haqq olmasını, Tevratın, İncilin batil olmasını və yaxud da ondan sonra nəsx olunması barədə çox gözəl münazirələri var və mən onu deyə bilərəm ki, 95-2000-ci illər arasında, təxminən daha doğrusu 93-2000-ci illər arasında Əhməd Didatın biz kasetlərindən daha çox dəvətdə istifadə eləmişik. Yəni, burada o vaxt ki, qardaşlar bilirlər ki, çox gözəl dəvətlər olub və sonra tədricən müəyyən xataların bilmişik. Artıq, əlhəmdülillah, elm bəyan olandan sonra başlamış uzaqlaşımı çəkinməyə. Və biz İbrahim Ruheldən soruşanda ki, bəs Şeyx Əhməd Didat filan, bəs xristiyanlar haqqında belə mübahisəsi var, belə. Şeyx dedi ki, ən birinci vacib olan insanın öz etiqadının əqidəsini düzgün bilməsidir. Və Şeyx bu ilə kifayətləndi. Yəni, biz onu tərif elədiyimiz halda Şeyx isə lazım olan məqamı vurğuladı və dayandı. Və əlbəttə ki, bu mümkündə də bizim bir çox qardaşların hər hansısa bir şəxslərə qulaq asması və sonra isə qalır belə ki, deyir mən sələfiyyəm, onu baxırsan ki, xalis təkfirçiyə, insanları terrora, təkfirçiliyə, hökumətə qarşı çıxmağa çağıran insanların dərslərinə qulaq asırlar. Və deyirsən ki, bəs qardaş olmaz qulaq asmaq belə elə. Deyir, yox qardaş, o da Quran sünnədən danışır, mən qalmışam belə, bilmirəm nə. Niyə görə? Çünki insan hidayətə gələndən sonra ən birinci insan öz əqidəsini, mənhəcini öyrənməlidir. Yəni, düzgünü bilməlidir. Düzgün nədir, haqq nədir, onu bilməlidir. Və bunu bilmədiyi halda yüzlərlə, insanlarla, yüzlərlə dəvətçilərə qulaq asacaq, insanlara qulaq asacaq və hələ də haqqı tapmamaq üzərində olacaq. Yəni, daimən çaşacaq, bilməyəcək haqq hardadır, baxacaq, filan kəs Quran sünə danışır, bu Quran sünə danışır, bu Quran deyir, qardaş, hamısı Quran hədis deyir, qardaş, burada nə var ki, abansıla Quran sünnədən danışır, Nurəddin Yıldız sünnədən danışır, ondan sonra Sami Firdovsu Quran və sünnədən danışır, flankət Quran və sünnədən danışır, flankət Quran və sünnədən danışır, bəs biz qalmışıq belə, bəli, bu olmasın deyə, qardaşım, ilk öncə hidayətə gələn kimi tohvidi öyrəndin, keç düzgün əqdəni, düzgün mənhəci öyrən, qardaş, sən haqqı öyrən, haqqı öyrən və batil haqqı ərz olunanda biləcəksən batil hansıdır. Amma sən özün düzgün əqidəni, düzgün mənhəci bilmədiyin halda mücərrəd mən sələfiyəm deyib, bəli deyib, mücərrəd mən sələfiyəm deyib, sən təkvirçilərə də qoşula bilərsən, sən ixvanlara da qoşula bilərsən, təbliğçilərə də qoşula bilərsən, digər zalət əhlinə də qoşula bilərsən. Ona görə qardaşım,
Əgər bir insan özünə sələfi deyirsə, deyir mən sələfiyəmsə və necə ola bilər ki, özünün sələfiyə nisbət eləməyən insana dinləsin və desin ki, mən sələfi deyiləm, sələfili yoxdur, hər hansısa bir məzhəbçiliyə filan filan filan. Yəni, həqiqətən də kifayət qədər xatalar var və yenə deyirəm, bu dəfələrlə də qardaşlar da düz-düz səs yazısında olmasa da fərdi halda tələbələr bunu da bəyan edirlər. Düz ancaq səs yazıları fakt sübut olduğu üçün bir-iki nəfər bu barədə danışır. Amma əksər qardaşlar, tələbələrin çoxu da xüsusən də bilirlər bidət nədir, kim bidətçidir, kim bidətin yayır və öz ətrafında səs yazılmadan belə bəyan edirlər, bildirirlər. O ki, qaldı isə demək ki, Samir bir çox mədəni tələbəni münazirə çağırır, dəvət edir, onlar gəlmirlər. Bəli, mən haqlı görəm gəlməmək. Niyə görə, qardaş? Çünki əvvəla münazara elmi münaqişə deməkdir. Və bilmək lazım ki, qardaşım, bir insan əgər dəvətə çağırırsa, münazirə çağırırsa, şərt deyil, hökmən onun münazirəsinə cavab verilsin, onun dəvətinə cavab verilsin. Bir var ki, məsəl üçün, insan için, qardaş, mən məsələn xata eləmişəm, gəl sən mənə bunu başa sal. Artıq insan dərk eləsin ki, bəli, mən bu etiqaddayım, bu fikirdəyəm, amma mən səfəm, mən bilirəm ki, mən səfəm. Yəni, ona cəhlün basit deyirlər. Yəni, o öz cahil olduğunu etiraf edir. Və deyir, qardaş, gəl mənə haqqı başa sal. Və sən çox ürək xoşluğu ilə gedib başa sala bilərsən, söhbət edə bilərsən, anlata bilərsən dəlillə, sübutla. Ancaq bir də var ki, insan, özü etiqadı var, fikri var, mənhəci var, yolu var, özünün öz aləmində öz məzhəbi var, filan besməkan və səni münazirəyə çağırır və artıq sən bilirsən ki, bu insan özünün cahil olduğunu bilmir. Ona cəhlün mürəkkəb cahil deyirlər ki, o insan özünün bu məsələlərdə cahil olduğunu bilmir, bilən olduğunu bilir və o da səninlə münazirəyə gələndə yalnız mübahisə gedəcək. Çünki insan əgər elm əhlidirsə, özünü elm əhliyə nisbət edirsə, hökmən insanın təhsil aldığı ocaq, elm aldığı şeyxlər, bunlar bilinməlidir, qardaş. Yəni, sələflərin dövründə necə olub münaqişə? İmam Şafi Bəgən məgər hər bir kəsə mübahisəyə gedib, yoxsa Əbu Hanifə, yoxsa ki İmam Əhməd, yoxsa İmam Malik, yoxsa günümüzdəki şeyxlər, qardaş, çoxu getmir. Niyə görə? Çünki, qardaşım, gedən kimin yanına gedirsənsə, yəni kim sənə münaqişə gələcəksə, elmi münazirə gələcəksə, ilk öncə bəli onun İslam elmi olması ispat olunmalıdır. Yəni, dini təhsili var yoxsa yoxdur, alıb, harada alıb dini təhsili? Ola bir insan, məsəl üçün, məhturudilərin mərkəzində, məhturudilərin dövlətində dini təhsil alıb. Bəlbə, sən bilməlisən artıq, yəni, bu artıq məhturudu üzərindədir. Yəni, insanın elmi dərəcəsi bəyan olmalıdır. Yəni, elmi var yoxsa yox. Yaxşı, tutam ki, universitet qutarmayıb, şərt deyil mədəni oxusun, və yaxud da Suriyanı oxusun, və yaxud da Misri oxusun. Bəli, şeyxlərdən alıb. Hansı şeyxlərdən? Hansı şeyxlərdən dini təhsil alıb və hansı kitabları, hansı fənləri təhsil alıb həmən şeyxlərdən? Bunlar bilinməli. Yəni, insan deməlidir, bəli, mən 15-ə təhsil almamışam, çox gözəl, müvəffəq olmayıb almamışam. Amma mən filan-filan-filan şeyxlərdən, filan-filan-filan kitabları oxumuşam, artıq ondan da imtihan vermişəm və şeyx də mənə təsdiq verib. Yəni, biz bilməliyik ki, yəni kimsə, kimləsə mübahisəyə, münazirəyə gedirsə, bilməlidir, bəli, bunun elmi dərəcə filan mərhələdir. Çünki ola bilər ki, bu qardaş elm əhlidir, gedir onu ilə Quran və sünnədən və usulu fiqdən, ondan sonra fiqi qaydalardan başa salır, nəhs edir, amma bu insan onlardan tam uzaqdır. Deyir, yox, filan kitabda belə yazıb, filan kitabda belə yazıb. Biz də bilirik, qardaşım, hansısa bir ixtilaflı məsələlərin hansısa bir kitablarda yazılmasını biz də bilirik ki, filan məsələ filan kitablarda var. Və heç də o alimlərin hansısa dövrdə, hansısa məsələni nə isə deməsi, bu o demək deyil ki, o məsələ haqqdır. Bəli, ola bilər tarix boyu hansısa bir məsələdə ixtilaf olsun, amma o ixtilaf ola bilər qeyri-mötəbər olsun. Yəni, hər tarix boyu ixtilaflar mötəbər olmayıb. Ancaq bugünkü gündə insanlara səhih əqidəni öyrətmək əvəzinə, səhih əqidənin mənhəcin qaydalarını, dəlillərini insanlara öyrətmək əvəzinə, insanlara sələfdən gələn ixtilafları insanlara aşılamaq, insanlara yer etmək və bunu mədənə tələbləri belə deyir, bu səhvdir filan məsələdə ixtilaf, bəli, biz də bilirik, çox məsələdə ixtilaflar var. Amma
hansı kitablardan hansı bir ihtilafları getirip ortaya koymak insanın elm ehli olmasına delil değil. Buna göre bəli, ben haklı görürüm ki tələbələr hətta münazirəyə getməməklərini. Niyə görə? Çünki insan bilməlidir bunun qarşısındakı elmi dərəcəsi nədir? Elmi var yoxsa yoxdur? Yəni və yaxud da ki varsa hansı dərəcədədir? Varsa hansı dərəcədədir? Nə olsun o qədər adlar var ki deyir Mədinəni qutarıb. Amma ola bilər qardaş kimsə Mədinəni hazırlığını bitirib qutarıb ola bilər. Kimsə hazırlıqdan qovulan ola bilər. Kimsə fakültədən qovulan ola bilər. Kimsə fakültələri fakültəni bitirib ola bilər. Kimsə fakültədən sonra magistr tələbəsi ola bilər. Kimsə doktor tələbəsidir. Bütün bunlar hamısı şərtdir qardaşım. Yəni biz əlbəttə ki adi mərhələləri bakalavr mərhələsini bitirmiş tələbələr əlbəttə ki nə Veysal kimi, nə Fərman kimi, nə Emin kimi müəyyən mərhələlərdə deyilik qardaş. Amma yenə də bəli biz etiraf edirik qardaşlar elmi əldə filan filan mərhələni bitiriblər və danışmağa gedəndə də münazirəyə gedəndə də belə deyirsən hansı civarda danışacaqsan. Ancaq elə mücərrəd insan iddia eləsin ki, gəlin mənə münazirə nədən münazirə eləyəcəyik? Nədən münazirə eləyəcəyik? Deyəcəksən filan məsələdən, deyəcəm qardaşım, əgər sən üzvü elm əhli sayırsansa, gətir mənə hansı kimdən təhsilamsan, harada təhsilamsan, hansı dini elmi dərəcən var, bilək ki, kimdir, nəçidir. Bəlkə həqiqətən də bizi münazirəyə çağıran bizdən qat-qat savadlıdır. Bəlkə biz onunla elmi öyrənməyə layiqik. Yox, əgər qardaşım, onun elmi dərəcəsi tələbələrdən aşağısa, tələbələrdən aşağı səviyyədədirsə və ya ümumiyyətlə yoxdursa, mücərrəd ərəb dili öyrənib, açıb, hardan nə gəldi kitab oxuyub, insan ixtilaflar, o belə dedi, filan məsələdə belə var, filan kitabda belədir, filan əsrdə belə yazılıb, filan əsrin alimləri belədir, məsələ barədə bunu deyib, o ixtilafları ortaya qoyacaqsa, qardaş, o bizə lazım deyil. Çünki bugün bizim cəmatın ixtilaflara ehtiyacı yoxdur. Bugün bizim cəmatın səhih əqidəyə, səhih mənhəcə ehtiyacı var. Sabit qalmağa ehtiyacı var, qardaşım. Amma yox, üzdən sələflikdən danışaq, o yandan insanları hökumətə qarşı qaldırıq, bu yandan hökumət kafirdir, bu yandan hökumət qeyri şəridir, buna qarşı çıxmaq olar, ona qarşı bu kafirdə Allahın hökum vermir. Biz sələfi bu yandan Abdülvahab Rəhməllahi tənələ, o yandan Saud alimlərinə tənələ, bu yandan Tofid alimlərinə tənələ, ta nə oldu ki? Bir tərəfdən ixmanlığı müdafiə elə, bir yandan Seyid Qutb təriflə, bir yandan Həsən Əl-Bənnə təriflə, bir yandan nə bilim Yusuf Qardavoyun təriflə, bir yandan bu, bir yandan bu, o biri tərəfdən Şeyh Fovzanı təriflə, Sabahsun Şeyh Fovzanı pistə. Bunlar, qardaşım, qeyri-sabitlikdir, qardaş. Bu qeyri-sabitlikdir. İnsanın bir əqidəsi, bir mənhəcə olar. İnsanın bir yolu olar və onu müdafiə eləməyə, onu izhar eləməyə, onu dəvət eləməyə yönələr. Yoxsa bir gün mən belə deyim təbliğçiyəm, sabah üçün mən hənəfiyəm, büyüsün şafiyəm, o büyüsün mən nə bilim maturudu haqdır, büyüsün hə ixvan muslimin düzdür, büyüsün Seyid Qutb yaxşıdır, büyüsün Şeyh Fovzanı tərifləyirəm, sabah pisləyirəm, qarşı bu nə əqidə, bu nə mənhəzi qardaşım. Yəni bunu dinləmək kifayət edir ki, insan artıq bilsin ki, bəli, bu yol səhv yoldur, bu yol xata yoldur və yenə deyirəm, qardaşım, ad çəkmək əslində düzgün deyil, amma ki, ad çəkmək düzgün deyil. Əslində, bizə vəsiflər lazım, biz vəsifləri bildirməliyik. Yəni, o vəsiflər kimdə varsa, istər həmən o bidətin vəsifləri, istər Samir Firdevs'da olsun, istər Ömərdə olsun, istər Adildə olsun, istər nə bilim Abu Hanzalda olsun, istər qeyri dəvətçilərdə, qeyri tələbələrdə və hər hansı bir dəvətçi olsun, fərq etməz. Yəni o vəsif kimdə varsa qardaşım, kim olur olsun, həmən insan da o vəsifə düşürsə, bəli, ondan da artıq çəkinməlidir və uzaq dayanmalıdır və mənhəc əqidəni bildirmək lazımdır. Və həqiqətən də qardaşlar, ümumiyyətlə sahabələrdən sonra yaşayan tabinlər və bu günə kimi olan sələflərimizin gözəl bir qaydası var. Buyururlar ki, "İn hədəl ilmə dinun fanzuru əmmən təxuduna dinəkum." Buyururlar ki, bu elm dindir, baxın, görün dininizi kimdən götürürsünüz. Elm hər bir kəsdən götürülmür. Onu yaddan çıxartmaq lazım deyil. Çünki bu bizim dinimizdir, bu bizim əqidəmizdir, bu bizim mənhəcimizdir. Ola bilər, bəli, asiliklər olsun, günahlar olsun, xatalar olsun. Amma sırf bidəti təbliğ eləmək, bidəti yaymaq və insanları şaşırdıcı bir vəziyyətdə, çaşdırıcı bir vəziyyətdə
insanları heyran içinə qoymaq, ixtilafları tökmək və məqsəd insanları sələflikdən, sələf tərəfdən uzaqlaşdırmaqsa, əlbəttə ki, biz daima o cür insanlara qarşı mübarizə aparacağıq və Allah subhanahu taala ömür versin və bizə müvəffəq eləsin ki, mübarizəmizi axıra kimi də davam elətdirək. Və Allah subhanahu taala bizi işli faydalardan eləsin.